Rusiyada yaşayan Azərbaycanlı diaspora nümayəndələri çıxıb Fuad Abbasovu həbs eləməkdə öz iştirakı olduqlarını bir qürurla bildirdilər, sanki çox böyük bir iş görmüşlər kimi. Ondan sonra bizim problemli qonşularımızın bəyanatları oldu. Sanki bu Azərbaycan diasporasının daxili necə deyərlər, kreslo münaqişəsinin nəticəsində Fuad Abbasov ora gəlib. Mən bunların hamısına toxunmaq istəmirəm. Mən sadəcə olaraq bir şey söyləmək istəyirəm ki, jurnalist Fuad Abbasovun başına gələn bütün hadisələr bizim problemli qonşular tərəfindən törədilir. Çünki bizim problemli qonşular düşmənlərimiz tərəfindən, bəli, mən indi orada biraz Rusiyada alışıqam problemli qonşu deməyə, çünki orada biraz politkorrektli danışmaq lazımdır. Bizim düşmənlərimiz tərəfindən meydana gəlib. Çünki uzun illərdən bu yana, 10 illər, 20 illərdən bu yana bizim düşmənlərimiz Rusiya ilə Türkiyə əlaqələrinin, eləcə də Azərbaycanla Rusiya əlaqələrinin pozulması üçün işləyirlər. Onlar Rusiyanın mətbuat orqanları, nazirliklər, idarələr hər tərəfdə öz adamlarını yerləşdirərək mümkün olduğu qədər Rusiya-Azərbaycan əlaqələrini, Rusiya-Türkiyə əlaqələrini pozmağa, müharibə çıxartmağa və öz mənfaatları çərçivəsində torpaqlarımızı işğal eləmək üçün can atırlar. Və bu sırada heç kimsədən asılı olmayan, müstəqil mövqe sərgiləyən, heç kimsəyə bir hesabat verməyən, heç kimsədən icazə almayan və heç kiməyə bir asılı olmayan bir jurnalist çıxıb bunların planlarını pozur. Və bu sırada bunlar bir məqam axtarırlar ki, elə bir məqam yaxalasınlar ki, sanki Rusiyada yaşayan Azərbaycanlıların problemləri nəticəsində bu jurnalist həbs oldu. Amma mən sizi inandırıram, mənim bu düşmanlarımıza qarşı elədiyim çıxışlarımdan sonra hər dəfə hədə-qorxu gələrək biz səni tutduracaq, biz səni prokuraturaya şikayət eləyəcəyik, sən millətlər arası münaqişə yaradırsan Rusiyada, yəni millətlər arası münaqişə dediyimizdə Azərbaycan və erməni xalqları arasında sanki münaqişəni mən yaradıram şəklində şikayətlər göndərək biz səni həbs elətdirəcəyik və ölkədən xaric eləyəcək şəklində çox sayıda təhdidlər alırdım. Və bütün bunların hamısı Rusiyada yaşayan Azərbaycanlı diaspora problemləri sırada meydana gəldiyi zaman həyata keçirilməsi də bunların planının bir hissəsi oldu. Nə oldu? Bunlar sanki mən orada Azərros və yaxud Azərmos adlı təşkilatlarla mübarizə apardığım sırada tutuldum və sanki bu onların sifarişiymiş kimi qələmə verildi. Əsla elə deyil. Rusiyada yaşayan Azərbaycanlıların Rusiyanın devlet səviyyəsində hüquq mühafizə orqanlarına təsir göstərməyə heç bir şansı, imkanı və şəraiti yoxdur. Bunu bizim düşmanlarımız sifariş elədi, bütün ödəmələrini, sponsorluğunu üzərinə götürdülər və həyata keçirdilər. Mənim sualım belədir ki, orada siz dediniz göstərdiniz sizin həbsinizdə Rusiyada düşmənlərinizin böyük yeri var. Nə konkret olaraq Rusiya tərəfində böyük vəzifəli insanlar tərəfində, yəni məğullar tərəfində kimin əli var, onu bilmək istəyirəm. Bir də Türk təhribliyində sizə orada dəstək olduğunu da yaptınız. Birinci, mən sizə təşəkkürümü bildirirəm, çünki 2016-cı ildə Azərbaycana gəlib mətbuat konferansı, yəni bu zalda mətbuat konferansı keçirdiyimiz sırada mənim açıqlamalarımı yayınlayan ilk səhifə sizin səhifəniz olmuşdu, ona görə sizə təşəkkür edirəm. O ki, qaldı Türk səfirliyindən başlayayım. Türk səfirliyindən heç bir dəstək və yaxud da hər hansı bir etiraz, hər hansı bir münasibət bildirilməli. Çünki mən Türk vətəndaşı deyiləm. Heç vaxt da Türk vətəndaşı olmamışam. Türkiyədə sadəcə olaraq universitet oxumuşam və 5 illik həyatımdan sonra Moskvaya gəlmişəm. O millət vəkilləri ki, çıxıb deyirlər, biz Fuad Abbasovu müdafiə eləməyə məcbur deyirik, çünki o Türk vətəndaşıdır. Ona çox böyük bir səhv edirlər. Çünki Azərbaycan əsilli hər hansı bir vətəndaşımız, istər Rusiya vətəndaşı olsun, istər Türkiyə vətəndaşı olsun, istər Amerika vətəndaşı olsun, Azərbaycan ona sahib çıxmalıdır. Və vətəndaşlıq əlində olduğu pasport buna mane olmalı deyil. Mən həmişə Azərbaycan vətəndaşı olmuşam, heç vaxt da vətəndaşlarımı dəyişməmişəm. Ona görə də Türk vətəndaşlığı, Türk səfirliyinin mənə hər hansı bir şəkildə rəsmi olaraq müdaxilə eləməsi bu diplomatik etikanın kənarına çıxar. Rusiya Erməniləri Birliyinin rəhbəri və Rusiya Prezidenti yanında Millətlərarası Komitənin
mətbuat katibi Ara Abramyan adında bir adamdır. Hər kəs onu jurnalistlər yaxşı tanıyırlar. Mənə gələn məlumatlara görə bütün bu fəaliyyətləri sifariş edən, onun sponsorluğunu eləyən, onu sifarişini takip eləyən, hətta mənim o tutulduğum sırada videonu çəkib RENTV-də yayınlamağın sponsorluğunu eləyən, bütün bunların hamısının başında Rusiya ermənilərinin rəhbərliyi durur. Və bunların da başlıca səbəbi, bax, o təcridxanada olanda telefonla səs yazısı göndərmişdim, orada da vurguladım. Bunun başlıca səbəbi Rusiyada Azərbaycanlıların və Türkiyənin mövqeyini müdafiə etmək istəyən digər şəxslərə bir gözdağı vermək, dərs vermək ki, baxın, əgər siz hər hansı bir fəaliyyət aparsanız, sizi Fuad kimi cəzalandıracaq. Amma nəticə olaraq onların planları tamamilə tərs getdi. Buyurun, sualınızı verin. Fərd əlim, siz bu 40 gün həbsdən sonra sevinirsinizmi ki, Azərbaycan cəmiyyətini müxalifətli iqtidarını birləşdirdiniz, yoxsa çox məyus olursunuz ki, 40 gün sizin arzunuzu bu xalq çəkdi? Çox sağ olun sualınıza görə. Mən sevinirəm birinci növbədə ona görə ki, Azərbaycan devlətinin tələbini Rusiyada yaşayan azərbaycanlılar küçəyə çıxaraq Rusiya hökumətindən tələb elədilər. Bu mənim ən böyük, demək olar ki, bu son illərdə apardığım ən böyük fəaliyyət oldu. Çünki mən bunu bir diaspora şəklində, diaspora fəaliyyəti şəklində həyata keçməsini istəyirdim. Çox təəssüf olsun ki, mən təcridxanaya salındıqdan sonra ictimaiyyət ayağa qalxdı. Buna da şükür deyək. Əlbəttə sevinirəm. Mən onu demək istəyirəm ki, Rusiyada fəaliyyət göstərən Federal Milli Mədəni Muxtariyyət Azərros və Moskva Azərbaycanlılarının Milli Mədəni Muxtariyyəti Azərmos Rusiyada yaşayan Azərbaycanlıların nöqtəyi nəzərini dilə gətirmirlər. Baxın, bunu tam cavabdehliyi ilə deyirəm. Hər cürlü məsuliyyəti də daşıyıram bu sözümə görə. Azərmos və Azərros təşkilatları Rusiyada yaşayan ermənilərin sifarişinə görə işləyirlər. Əgər hər hansı bir erməni təşkilatı gəlib Azərmosda tələb eləsə ki, Fuad Abbasova qarşı ərizə yaz, o onu canla başdan həyata keçirər. Tam məsuliyyətlə deyirəm, əgər kimsə buna görə məni məhkəməyə verəcəksə, şikayət edəcəksə, buyursun eləsin, özümü müdafiə edəcəm. Amma mən oradakı fəaliyyətlərim sırasında necə 5 barmağımdan əminəm, eləcənə də ondan əminəm ki, Azərmos deyilən təşkilat, onun rəhbərliyi və onun ətrafındakı insanlar Rusiya Ermənilər Birliyinin qulluqçusudur.